Hər vaxtınız xeyir. Müzəffər Ali Başkomandanın xalqa müraciətində bir çox istiqamətlərdə açıq və sərt, kifayət qədər dəqiq mesajlar vardı ki, bu mesajlar ətrafında saatlarla danışmaq olar və məncə bu mesajlar hədəfinə dəqiq çatdı. Sadəcə qalır bunlarla bağlı mütəxəssislərin də fikrini öyrənmək. Qonağım Prezident yanında QYT-lərə Dövlət Dəstəyi Şurasının üzvü, eyni zamanda politoloq Rufiz Qonavovdur. Rufiz Məlim, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Biz verilişdən əvvəl də qısa müzakirəmiz zamanı toxunduq əlbəttə ki müraciətə. Çünki hər müraciət gündəm olur və hər müraciət gün ərzində nəinki bu tip studiyalarda, eləcə də sosial şəbəkələrdə, elə insanlar arasında çox sıx belə deyək, bir-birinə danışırlar, müzakirə edirlər. Bugünkü çıxışda bəzi məqamlar var ki, onların elə birindən başlamaq istəyirəm. Biz həmsədr ölkələrlə bağlı prezidentin bir qeydi vardı ki, yəni həmsədr ölkələr neytral qalmalıdır. Neytral qalmırlarsa bundan uzaqlaşmalıdırlar. İstəyirəm bununla bağlı danışaq. Çox sağ olun. Dəvətə görə təşəkkür eləyirəm və bugün çox qürur verici bir gün oldu. Ona görə ki, Ali Başkomandan cənab prezident İlham Əliyev növbəti dəfə xalqa müraciət etdi. Lakin bu dəfəki müraciət şəxsən mənim özümdə o qədər böyük qürur hissi oyatdı ki, və mən təşəkkür eləmək istəyirəm cənab prezidentə ki, bu günləri bizə yaşatdı. Bu günlər biz tarix yaşayırıq. Həqiqətən çox qürur verici günlər yaşayırıq. Və Azərbaycan prezidenti Ali Başkomandan bugün milli lider olaraq müraciət etdi. Bugün Ali Başkomandan eyni zamanda çox səmimi bir formada və eyni zamanda çox açıq bir formada müraciət etdi. Həm dünya ictimaiyyətinə, həm ermənilərə, həm Azərbaycan xalqına və eyni zamanda beynəlxalq təşkilatlara kifayət qədər vacib mesajlar verdi, müraciətlər etdi. Əslində, Azərbaycan prezidentinin bugünkü müraciəti bir çox vacib məqamlarla zəngin oldu ki, bunların da içərisində qeyd etdiyiniz kimi beynəlxalq təşkilatlara ünvanlanmış müraciət idi. Və bundan öncə xüsusi olaraq qeyd etmək istəyirəm ki, cənab prezident bugünkü müraciətində həm də kifayət qədər güvənli, kifayət qədər mətinli, eyni zamanda o qədər çox rahat bir formada müraciət etdi ki, doğrudan da bu baxanda həqiqətən də biz hamımız təsirləndik. Qeyd etmək istəyirəm ki, beynəlxalq təşkilatlarla bağlı məqam, xüsusilə ATƏT-in Minsk qrupu ilə bağlı məqam, cənab prezidentin bütün çıxışlarında vurğulanır və bugün də müraciətdə vurğulandı ki, artıq üçüncü dəfədir ki, atəşkəs, xüsusilə də humanitar atəşkəs elan olunur. Lakin cənab prezident bildirdi ki, bu humanitar atəşkəsə Ermənistan tərəfi heç 5 dəqiqə, 10 dəqiqə də əməl etmirlər və Azərbaycanın işğal etdikləri ərazilərdən və eyni zamanda Ermənistan ərazisindən mövqeylərimizi növbəti dəfə artilleriya atəşinə, eyni zamanda hücuma məruz qoyurlar və Azərbaycan əks tədbirlər görmək məcburiyyətində qalır. Və əlbəttə ki, ATƏT-in Minsk qrupu ilə bağlı və eyni zamanda Birləşmiş Millətlər Təşkilatı ilə bağlı və digər beynəlxalq təşkilatlarla bağlı cənab prezident açıq aydın şəkildə bildirdi ki, belə atəşkəs olmur. Atəşkəs o zaman olur ki, siz ermənilərə konkret Azərbaycanın şərtlərini deməlisiniz və bildirməlisiniz ki, Ermənistan işğalçıdır. Azərbaycan kimin ərazisini işğal etməyib və Azərbaycan bugünləri öz ərazisini bərpa etmək üçün, demək, beynəlxalq hüququ bərpa etmək üçün Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi 4 qətnaməni yerinə yetirmək üçün öz ərazilərindən erməniləri, Ermənistan ordusunu təmizləməklə məşğuldur. Terrorçuları təmizləməklə məşğuldur. Eyni zamanda Azərbaycan bu günləri həqiqətən də Azərbaycan əskəri bu vuruşda kifayət qədər mətinlik göstərərək öz ana vətənində vuruşur. Və bu günləri beynəlxalq təşkilatlar fərq qoymalıdırlar Azərbaycanla Ermənistana. İşğal edilənlə işğal edən arasında fərq olmalıdır. Əgər deyirsinizsə ki, atəşkəs olsun, cənab prezident bildirdi ki, olsun atəşkəs. Amma atəşkəs olduğu halda onda ermənilər cədvəl verməlidirlər ki, Ermənistan ordusu hansı günlərdə hansı əraziləri boşaldacaq. İkinci bir tərəfdən artıq Azərbaycan bu günləri
kifayet kadar arazisini işğaldan azad edip, status quo artık yoktu, temas xatı yoktu ve böyle olduğu halda artık yeni bir yani vəziyyət yaranıb Dağlıq Qarabağda ve Azerbaycan bugünləri humanitar ateşkese demek etiraf etdi ki, Cənab Prezident əməl edir ona göre ki, bu beynəlxalq qaydalardır ve eyni zamanda beynəlxalq təşkilatların müraciəti olur. Ve xüsusilə de bu Ermənistanın baş naziri Təlxey Paşinyanın yalvarışlarından sonra olur beynəlxalq təşkilatlar tərəfindən Azerbaycan Prezidentine ve Azerbaycan tərəfə müraciət. Ve bundan sonra artık Azerbaycan buna əməl etsə də, amma Ermənistan hər dəfə bunu pozur. Və ikinci bir tərəfdən Cənab Prezident bildirdi ki, bu danışıqlar gedib. 30 ildir, 28 ildir ATƏT-in Minsk qrupu yaranıb, amma 30 ildir münaqişə var. Və nə etdi bu ATƏT-in Minsk qrupu? Və biz artıq Cənab Prezidentin diliylə desək, boğaza yığılmışıq və nə qədər gözləmək olardı. Və əgər bunu beynəlxalq təşkilatlar etmədilərsə, bir tərəfli mövqeyə tutdularsa və eyni zamanda qərəzli oldularsa, onda Azərbaycanın beynəlxalq hüququ ilə əsaslanaraq, Birləşmiş Millətlər Təşkilatının qərarlarına əsaslanaraq qəbul etdiyi 4 qətnaməyə öz ərazilərini hərb yolu ilə azad etməkdən başqa bir yolu yox idi. Və bugün Cənab Prezident öz çıxışında bir daha bildirdi ki, xüsusilə də Birləşmiş Millətlər Təşkilatı ilə bərabər ATƏT-in özü də Avropa İttifaqı da, İslam Əməkdaşlıq Təşkilatı da, Türkpa da və eyni zamanda digər beynəlxalq təşkilatlar da, xüsusilə də qoşulmama hərəkatı da Azərbaycanın mövqeyini dəstəkləyib, zaman zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmək nə deməkdir? Dağlıq Qarabağ da onun içərisindədir. Və belə bir vəziyyətdə təbiidir ki, bugünləri ATƏT-in Minsk qrupu da bir tərəfli mövqeyi tutmalı idi. Əfsuslar olsun ki, bu baş vermədi indiyə qədər. Yəni Ermənistanla Azərbaycan arasında fərq qoyulmadı, işğalçı öz adı ilə çağrılmadı, cəzalandırılmadı, Azərbaycan torpaqlarından Ermənistan qoşunlarının çıxarılması üçün hər hansı bir addımlar atılmadı. Ona görə də sonunda Azərbaycan xalqının Cənab Prezidentə ötürdüyü mesaj əsasında və Ali Başkomandanın artıq qətiyyəti sayəsində bugün Azərbaycan ordusu öz torpaqlarını hərbi yolu ilə azad etmək məcburiyyətində qalıb. Biz 19 oktyabr tarixində sonra BMT-nin iclasını və oradan çıxartmaq istədikləri bəyanatı gördük. Halbuki məhz qoşulmama hərəkatının 7 ölkəsinin müdaxiləsi nəticəsində qərəzli bəyanat, yəni işıq üzü görmədi. Amma yenə də həmin o BMT-nin və aparıcı həmsədr ölkələrin məsələyə qərəzli münasibəti olacaqdı əgər bu 7 ölkənin belə müdaxiləsi olmasaydı. BMT bu yəni proseslərdən sonra, yəni prezident özü dedi ki, biz ədaləti özümüz bərpa edirik. Qətnamələri qəti naməyə çeviririk biz döyüş meydanında. Bundan sonra beynəlxalq təşkilatlar məcburiyyətdən artıq heç olmasa haqqın bərqərar etmək üçün o artıq formal addımları yəqin ki atarlar. Çünki Azərbaycan həlledici addımları öz atır. Bəli, haqlısınız. Bu ikinci dəfə idi ki, artıq Birləşmiş Millətlər Təşkilatında 27 sentyabrdan etibarən gündəmə gətirilirdi və xüsusilə də ATƏT-in Minsk qrupunun canfəşanlığı burada özünü göstərib və onlar istəyirdilər ki, Birləşmiş Millətlər Təşkilatında növbəti qətnamələr qəbul etməklə, yəni Azərbaycanın zamanında verilmiş o 4 qətnamə, yəni hansı ki ərazi bütövlüyümüzlə bağlı, o qətnamələri kölgəyə alsınlar və müəyyən qədər Azərbaycana hər hansı bir təzyiqlər göstərsinlər. Amma Cənab Prezident qeyd etdi ki, açıq dildə o danışdı xalqla və müraciətində də bildirdi ki, açıq dildə deyirəm ki, yəni burada Cənab Prezidentin bildirdiyi kimi Azərbaycan məsələyə dərhal müdaxilə etdikdən sonra qoşulmama hərəkatı, hansı ki Azərbaycan bugün 3 il müddətinə sədirlik edir və təbiidir ki, dünyanın 3-dən 2-si Birləşmiş Millətlər Təşkilatından sonra bu 120-dən artıq ölkə qoşulmama hərəkatının üzvüdür. Onların dəstəyi sayəsində və biz Cənab Prezidentin dili ilə desək, onlar kişi kimi davrandılar və Azərbaycanın arxasında durdular. Necə ki, Azərbaycan da onların hər zaman arxasında olub, onları dəstəkləyib və ondan sonra Birləşmiş Millətlər Təşkilatı əgər dünyanın 3-də 2-si bu məsələyə müdaxilə edirsə, onların təbiidir ki, səsi azlıqda qalacaqdır. Azərbaycan demək bugün təkcə hər cəbhəsində yox, eyni zamanda diplomatiya cəbhəsində, eyni zamanda informasiya cəbhəsində vuruşur və bütün cəbhələrdə düşməni bugün məğlub edir. Azərbaycanın uzun illər yürütdüyü siyasət həm daxili, həm xarici məhz buna köklənmişdir. Ona görə də
Bu günləri Azərbaycan Prezidenti çox qətiyyətlə, çox açıq formada, çox özgüvən bir formasında Azərbaycan xalqına müraciətində bax, bu məqamları xüsusi olaraq qeyd etdi. Mən bir məqama diqqət çəkmək istəyirəm. Son dövrlərdə çox qısa bir vaxtda Prezident demək olar ki, dünyanın bütün məşhur kütləvi informasiya vasitələrinə müsahibə verdi. Bəli. Əgər biz statistika çıxarsaq ki, onların cəmdə auditoriyası nə qədərdir, yəqin ki, bura bütün dünya aiddir. Bəli. Çünki həmin telekanalların demək olar hər dildə yayımı var və dünyanın müxtəlif ölkələrində də bu 24 saat yayımdadır bu kütləvi informasiya vasitələri. Və Azərbaycan həqiqətləri, baxmayaraq ki, biz 30 ildir danışırıq, yazırıq və s. Bu 10-15 gündə hələ bu qədər areala birdən çatmamışdı. Yəni bu kütləvi informasiya vasitələrinin gücü fantastikdir. Yəni bütün dünya 10 gün ərzində məhz bu həqiqətləri prezidentin dilindən bütün dünya eşitdi. Çox qısa vaxtda olması önəmli deməli gəlir. Məhmud müəllim, demək ki, ikinci Qarabağ müharibəsi bir aya yaxın müddətdir ki, başlayıb. Artıq demək, biz 27 sentyabrdan bu proses başladı və artıq sabah bir ay tamam olacaq. Və bu müddət ərzində gördüyünüz kimi cənab prezident gecəli gündüzlü demək, xarici kütləvi informasiya vasitələrinə və bütünlükdə kütləvi informasiya vasitələrinə heç bir fərq qoymadan müsahibələr verir. Həm MDB ölkələrinə, həm Türkiyə mediasına, həm Asiya mediasına, Yaponiyaya qədər, ABŞ-a qədər, yəni dünyanın hər bir istənilən mediasına müsahibələr verir. Və gördüyünüz kimi bu müsahibələrində cənab prezident tam səmimi bir şəkildə jurnalistlərin suallarına özü dediyi kimi onların səviyyəsinə enmədən cavab verir və əlbəttə ki, o həmin jurnalistlərin cənab prezident də qeyd etdiyi kimi sual vermək hüququ yox, var. Amma onların prokuror kimi çıxış etmək hüquqları yoxdur. Sanki öyrədilmiş bir formada provokasyon suallar da olur. Amma cənab prezident çox ustalıqla və təmkinlə eyni zamanda Azərbaycanın haqlı mövqeyini izah edə-edə bütövlükdə həmin telekanallara müsahibə verir və Azərbaycanın haqlı mövqeyini bütövlükdə dünya ictimaiyyətinə çatdırmış olur. Bunun üçün əlbəttə ki, bütün dillərdə müsahibələr vermək, qısa zamanda iş rejiminin gərgin olmasına baxmayaraq, eyni zamanda hərb cəbhəsində, informasiya cəbhəsində, diplomatiya cəbhəsində mübarizə aparmaq və Azərbaycanın haqlı mövqeyini ortaya qoymaq bu asan məsələ deyil. Və bugünkü bizim qazandığımız həmin uğurlardır ki, biz bu hərb cəbhəsində də həmin onu tətbiq edirik. Və eyni zamanda da hərb cəbhəsində qazandığımız bugünkü uğurlardır ki, biz diplomatiyada da bunu tətbiq edirik. Yəni bunlar qarşılıqlı şəkildə bir vəhdət halındadır. Və Azərbaycanda xüsusilə mən bir məqamı da qeyd etmək istəyirəm ki, biz cənab prezidentin artıq 29 noyabr, ötən ilin 29 noyabrında apardığı islahatlar nəticəsində ölkədə yeni demək prezident administrasiyasında strukturlaşma yarandı və o gündən bugünə qədər siyasi partiyalarla, ictimai qurumlarla aparılan danışıqlar, dialoq ona gətirdi ki, Azərbaycandakı bugün bütün siyasi əksər qüvvələr xırda istisnalarla birləşdi və bunun nəticəsində Azərbaycan xalqı bütövləşdi və eyni zamanda Azərbaycanda milli həmrəylik yarandı. Azərbaycanda yaranan bu milli həmrəylik nəticəsində bütövlükdə Azərbaycanın bütün siyasi arenası bütövləşdi. Azərbaycan prezidenti hər zaman xalqa arxalanıb və Azərbaycan xalqı da hər zaman prezident İlham Əliyevə arxalanıb. Məhz bütün bunlar əlbəttə ki, bu günləri bizim qazandığımız uğurların əsas qayəsidir, əsas vasitəsidir. Çünki biz bir millət kimi bugün birləşdik. Azərbaycan prezidenti təbiidir ki, bugün milli lider kimi çıxış edir, Ali Başkomandan kimi çıxış edir. Amma Azərbaycan prezidentinin bugün qətiyyəti də ortadadır. Və Azərbaycan prezidenti məhz bugünkü gündə artıq sübut etdi ki, uzun illər apardığı həm diplomatiya sahəsində, həm informasiya sahəsində, həm ölkə daxilində aparılan islahatların məhz məğzi ondan ibarət idi ki, ordu quruculuğu möhkəmlənsin, Azərbaycanın iqtisadiyyatı güclənsin, Azərbaycanın əlaqələri güclənsin. Məhz bugün Azərbaycanın iki tərəfli, üç tərəfli, çox tərəfli formatlarda birləşdiyi koalisiyalar, qoşulmama hərəkatının özü, müxtəlif formalarda türk dilli ölkələrlə bağlı aparılan əməkdaşlıq məhz bunun üçün idi ki, bəli, Azərbaycan hərb cəbhəsində bu uğurlu əməliyyatları aparanda eyni zamanda diplomatiya sahəsində də bizim dəstəyimiz olsun, necə ki bu dəstək bu günləri verilir. Prezident hər çıxışında, demək olar ki, hər çıxışında
Əbəs yerdən məhv edilən və qənimət götürülən silahları xatırlatmır. Bəli. Bu silahları xatırlatmaqla prezident sanki mesaj verir ki, ermənilərin gücü yoxdur bu silahları almağa və bu silahlar hardandır? Söhbət 6 dənə S-300-dən gedir vurulmuş. Bunların qiyməti bəllidir prezident dediyi kimi. Tanklardan gedir, qənimət götürülən tanklardan gedir. Yəni Ermənistan isə bəlkə canlı qüvvəsi kifayət etmir ki, bu hərbi texnikanı idarə eləsin. O da qaldı ki, pulu olsun və büdcəsi olsun. Bu silahları xatırladarkən prezident həm də ona ilham vurur ki, biz bu günləri Ermənistan havadarlarına da mübarizə aparırıq, siyasi arenada da mübarizə aparırıq və eyni zamanda belə deyək, bu silahları məhv etməklə həm də mülki şəxslərimizi qoruyuruq. Ermənistan arsenalı tükənib, kömək isə hələ də var və bu kömək də yəqin ki, bir müddət olacaq. Amma Azərbaycan öz işğal altında olan torpaqlarını belə deyək, qaytarmaqda davam edir. Ermənistanın bu silahları əldə etməsi və bu silahların ortaya çıxması, ümumiyyətlə bu köməyi əldə etməsi, bu nə deməkdir? Yəni bu hansı məqsədlər üçün? Əslində, cənab prezident çox aydın şəkildə bildirdi ki, bəli, əgər atəşkəs istəyirsinizsə, beynəlxalq ictimaiyyətə səsləndi ki, bunun üçün birinci növbədə Ermənistanı susturmağın yolu onu silahlandırmamaqdır. Və cənab prezident haqlı olaraq siyahını bildirdi, hər dəfə də xalqa müraciətində bu siyahını bildirdi ki, yəni məsələn bir tankla bağlı, 300 tank sıradan çıxarılıbsa təqribən və bunun xeyli hissəsi də qənimət kimi götürülübsə, hələ də tankları var, düzdür, sayı kifayət qədər azalıb, amma bu qədər tank, cənab prezident bildirdi ki, 8 milyard borcu olan bir ölkə üçün, cırtdan bir ölkə üçün hardan alır bu qədər silahları, hardan alır bu qədər raketləri, hardan alır digər silah növlərini, necə ola bilər ki, demək ki, bu ölkə kifayət qədər silahlandırılıb zamanında və bugün də bu davam olunur. Amma cənab prezident eyni zamanda bildirdi ki və açıq şəkildə mesaj verdi ki, bunun xeyri yoxdur, biz buna öyrəşmişik. Yəni siz nə qədər silahlandırsanız, Azərbaycan kifayət qədər güclü ölkədir və o qədər də Azərbaycan demək həmin silahları sıradan çıxardacaq. Əgər siz atəşkəs istəyirsinizsə, birinci növbədə Ermənistanı müdafiə edirsinizsə, onda yaxşı olar ki, o silah verməyinizi saxlayın. İkinci bir tərəfdən, Azərbaycanı günahlandırırlar öz torpağında müəyyən dairələr ki, güya ki, hansısa bizdə cənab prezident bildirdi ki, suallarda bu da olur ki, F-16-lar var və s. və s. Cənab prezident bildirdi ki, bəli, Azərbaycan Türkiyəyinə qardaş ölkədir və təbii ki, o təlimlərdə iştirak edən müəyyən bir qoşun növləri Azərbaycanda qalıb Azərbaycanın mənəvi dəstək üçün və eyni zamanda İlk dəfə cənab prezident bugün səsləndirdi ki, əgər hansısa bir kənar qüvvə bu prosesə müdaxilə edəcəksə, qarşısında F-16-ları görəcək həqiqətən də. Yəni, Azərbaycan bugün tək deyil. Azərbaycan bugün qardaş ölkə, Türkiyə ona dəstək verir. Azərbaycan eyni zamanda Pakistan kimi, Ukrayna kimi, Belarusiya kimi, MDB-nin digər ölkələri var, İslam Əməkdaşlıq Təşkilatının üzvləri olan ölkələr var, Türk dilli ölkələr var, götürək MDB ölkələrinin özləri olsun. Yəni, kifayət qədər Azərbaycanı dəstəkləyən bugün ölkələr var və Azərbaycan hələ ki, öz ölkəsində də səfərbərlik ümumi elan etməyib və eyni zamanda bütün ölkələrə də müraciət etməyib. Azərbaycan, dünən cənab prezident Müdafiə Nazirliyinin müşavirəsində qeyd etdiyi kimi, bugün tək başına vuruşur, tək başına Ermənistan kimi kimlərəsə yalvarmır, Ermənistan kimi kimlərəsə güvənmir, Ermənistan kimi öz sərhədlərini başqa ölkələrə həvalə etmir. Hamısını Azərbaycan özü edir. Bu nəyin nəticəsində olub? Aparılan düzgün daxili və xarici siyasətin nəticəsində ölkənin iqtisadi, siyasi, hərbi gücünün, qüdrətinin artırılması sayəsində baş verib. Ona görə də cənab prezident bugünləri həmin dairələrə də özünü tutaraq bildirdi ki, əgər siz doğrudan da istəyirsinizsə ki, atəşkəs olsun, olsun, amma onda siz Ermənistanı dayandırın, Ermənistana silah verməyin, bir tərəfli mövqeyi tutmayın. İkinci bir tərəfdən cənab prezident bildirdi ki, bugün dünyada artıq bunu biz yaratmamışıq. Yəni, güc amili, güc faktoru artıq ortaya gəlib. Bugün kim güclüdürsə, onun sözü keçir. Bunu əlbəttə biz istəmişik həmişə beynəlxalq hüquq olsun, beynəlxalq hüquq işləsin, ədalət olsun, haqq-ədalət tanınsın və eyni zamanda Azərbaycan 27-28 ildir danışıqlara, sülh danışıqlarına cənab prezidentin qeyd etdiyi kimi boş, mənasız bir formada vaxt itirib. Artıq bu günlərə vaxt yetişdi, zaman yetişdi ki, biz öz torpaqlarımızı hərbi yolu ilə azalışaq.
azad etmək məcburiyyətində qaldıq. Bunu da kim bizə gətirdi, bu vəziyyətə çatdırdı? Həmin beynəlxalq təşkilatlar, həmin o ikili standartları tətbiq edən təşkilatlar, hansı ki öz qətnamələrini, öz qərarlarını bugünləri kağız üzərində saxlayır, yerinə yetirmir. Müəyyən ölkələr üçün bunu yerinə yetirir bir neçə saat ərzində, amma müəyyən ölkələr üçün yerinə yetirmir. Mehman müəllim, ona görə də bugün cənab prezident müraciətində bildirdi ki, Azərbaycanın mövqeyi ortadadır və qətidir. Biz bütün torpaqlarımızı işğaldan azad edənə qədər, istər hərb yolu ilə olsun, istər sülh yolu ilə olsun, biz axıra qədər gedəcəyik. Bu humanitar atəşkəslər Azərbaycanın qarşısını kəsə bilməyəcək və biz istəyirik ki, haqq ədalət olsun, biz istəyirik ki, Azərbaycanın ərazi bütövlüyü bərpa olunsun. Təşəkkür edirəm Rufus müəllim, minnətdar. Çox sağ olun, mən də təşəkkür edirəm. Biz iri bir, nəhəng bir təşkilatın 30 ildir özünün qəbul etdiyi, amma həyata keçirdə bilmədiyi qətnamələri icra edirik. Azərbaycan icra edir. Elə təkcə bu kifayətdir ki, bu dəqiqə nə qədər iddialı, güclü olduğumuzu bilək və bu istiqamətdə də yolumuza davam edək. Hələlik.